Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi, Təhsil, Rabitə və Yeni Texnologiyalar Nazirliklərinin birgə təşkilatçılığı ilə sağlamlıq imkanları məhdud uşaqların distant tədrisə cəlbi davam etdirilir. Daha bir sağlamlıq imkanları məhdud uşaq Elnar Həsənov distant tədrisə cəlb edilib. Ölkəmizdə hər bir uşağın təhsil almaq hüququ var. Bu hüquqları onlara dövlətimiz verib və bu işin həyata keçirilməsində də maraqlıdır. Sağlamlıq imkanları məhdud olan uşaqlar da bu qayğıdan kənarda qalmırlar. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilən 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası bu baxımdan mühüm əhəmiyyətə malikdir. Dövlət proqramında qarşıya qoyulan vəzifələrin icrası istiqamətində tədbirlər davam etdirilir. Fiziki imkanı məhdud olan Elmar Həsənov da distant təhsilə cəlb olunub. O da həmyaşıdları kimi bundan sonra öz müəllimlərinin köməyi ilə biliyini artıracaq. Xüsusi kateqoriyadan uşaqların təhsilə marağını artırmaq, onları cəmiyyətə inteqrasiya etmək üçün bir sıra işlər görülür. Bu işlərdən biri də gördüyünüz bu avadanlıqların quraşdırılmasıdır ki, bu avadanlıqlar vasitəsilə onlar öz təhsillərini artıracaq və təhsillərini daha da mənimsəyəcək. Naxçıvan şəhər Xətai məhəlləsi Döngə 27 ev 20-də yaşayan Həsənovlar ailəsinin üzvü Elnar Həsənov zəruri dərs ləvazimatları, tədris vəsaitləri, məktəbli geyimi, həmçinin texniki avadanlıqlarla təmin olunub. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 11 yanvar 2016-cı il tarixli sərəncamı ilə təsdiq edilmiş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında sağlam imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası uğurla davam etdirilir. Dövlət proqramının icrasına uyğun olaraq hərəkət qabiliyyətinin məhdudluğu səbəbindən orta məktəbə gedə bilməyən uşaqlar distant təhsilə cəlb olunur. Bu məqsədlə bugün Naxçıvan şəhər sakini Elnar Həsənov distant təhsilə cəlb olundu. Onu da qeyd edim ki, distant təhsilə yeni şagirdlərin cəlb olunması il ərzində davam etdiriləcək. Qeyd edək ki, məhdud fiziki imkanlar üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin müəllimi tərəfindən Elnara ilk dərs keçirilib. Elnarın valideyni Səfur Həsənova yaradılan şəraitə görə minnətdarlığını bildirib. Ərhan Novruzov, Songül Vəliyeva, Bəhruz Hənifəyev, Xəbərlər.